xahiş edirəm. Ramil Subov yoldaş. Nazirimiz, baş nazirimiz. Mən sizdən çox xahiş edirəm. Bir şəhid anası kimi. Noruzov Tərranın anası küçənin də adı ona verilir. Mən xahiş edirəm, məni qabula nəzərə alasınız, mənim qabul edəsiniz. Mən ürək sözlərimi sizə demək istəyirəm. Ancaq sizin yanınızdakılar məni sinəmdən dala itəliyir. Nə səbəbə? Məni dedim, dəfələrlə ürəyim gedib. Məni skor gəlib üstünə. Mən orada yıxılmışam. Mən öləndən sonra məni qabul edəcəklər. Bu necə? Nazirlikdə işləyəndir ki, bu nədir nilisi ki, məni sinəmdən itəliyir, kənar dur. Ancaq mənim qohumum, Ervin, mənim oğul əvəzindədir. Mənim oğlum şəhid oğlundan sonra deyib, Allah rəhmət eləsin. Mən o yoxdur, mən burdayam. Ana, sənə nə qədər canımda can var, köməkli gələcəm mənim həkimimə, mənim bazarlığımı, mənim dərmanımı, hər an nə lazımdır, məni aparır. Onun canında qiriyyət yoxdur. Sizin yanınızdakılarda